Prezident İlham Əliyev Bakı şəhərinin Xətai rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Muğan televiziyası xəbər verir ki, sərəncamla Bakı şəhərinin Xətai rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsünün 1.1.14-cü yarım bəndində göstərilmiş məbləğin 6,2 milyon manatı Azərbaycan Avtomobil Yollar Dövlət Agentliyinə ayrılıb. Aytac Ali, Rüfət Əzizov, Muğan TV.